Ölkənin müxtəlif ərazilərində yanğın hadisələri baş verib, onlardan biri uşaq bağçasında hamıya qorxulanlar yaşadıb. Xaçmaz rayonu Xudat şəhərində uşaq bağçasında yanğın baş verib. Tikilinin dam örtüyü 360 kvadrat metr sahədə yararsız hala düşüb. Alovun söndürülməsi üçün Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə hissəsinin Xudat və Xaçmaz rayonu şöbələrindən 4 yanğın söndürən briqada cəlb edilib. Yanğının qarşısı alınıb, xəsarət alan yoxdur. Masallıda da yanğın hadisəsi baş verib. Hadisə bugün günorta saatlarında rayonun Xanalyon kənd ərazisində qeyd alınıb. Kənd sakini Əlizadə Ağayev biçdiyi otu həmkəndlisi Şirzad Şiriyevə məxsus qaz 66 markalı yük maşını ilə evinə gətirib. Həyətdən keçən elektrik naqilinin qəfildən qırılaraq yük maşının üstünə düşməsi nəticəsində yanğın baş verib. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Masallı rayonu yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Onların səyləri ilə alovun əhatə dairəsinin genişlənməsinin qarşısı alınsa da yük maşını, ümumi sahəsi 500 kvadrat metr olan tövlə və 500 bağlama ot yanaraq külə dönüb. Bakının Qaradağ rayonunda isə vətəndaşa məxsus meyvə bağlarında quru ot, kol-kos və meyvə ağaçları 1 hektar sahədə yanıb. Yaxınlıqdakı yaşayış evləri alovdan mühafizə olunub.